Prezident İlham Əliyev İtaliyada işgüzar səfərdədir. Dövlət başçısı Romada NESPA şirkətinin baş icraçı direktoru ilə görüşdü. Daha 30 ailə ata-baba yurdu Şuşaya döndü. Bərdədə 31 yaşlı kişi kanalda batdı. Axtarışlar davam etdirilir. Xəzər sürətlə quruyur. Vəziyyətdən çıxış yolu nədir? Təfərrüatlar İTV Xəbərdə. Hər gün uzaqlaşır. Qabaqcan az-aza uzaqlaşır. Sabahdan 8 noyabr prospektində hərəkət məhdudlaşdırılacaq. Hər vaxtınız xeyir olsun. İTV Xəbərin saat 18 olan buraxılışını təqdim edirik. Studiyada Ayşən Hüseynovadır. Prezident İlham Əliyev Romada İtaliyanın NESPA şirkətinin baş icraçı direktoru Claudio Descalzi ilə görüşüb. Görüşdə SOCAR-la NESPA şirkəti arasında imzalanacaq sənədlərin əhəmiyyətinə toxunulub. Neft, qaz, bərpa olunan enerji və iqtisadiyyatın müxtəlif sahələrində yeni texnologiyaların tətbiqi istiqamətində əməkdaşlığın genişləndirilməsi ilə bağlı fikir mübadiləsi aparılıb. Qeyd olunub ki, sənədlərin imzalanmasından sonra NESPA şirkəti daha qısa müddət ərzində konkret nəticələrin əldə edilməsi üçün işçi plan və strategiya hazırlayacaq. Prezident İlham Əliyevin İtaliyanın prezidenti Sergio Mattarella ilə birgə işçi nahar olub. Romanın Quirale sarayında Prezident İlham Əliyevin şərəfinə fəxri qaravul dəstəsi düzülüb. İtaliya prezidenti Sergio Mattarella dövlətimizin başçısını qarşılayıb. Azərbaycan nümayəndə heyəti İtaliya prezidentinə, İtaliya nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim edilib. Hörmətli tamaşaçılar, Prezident İlham Əliyevin İtaliyaya işgüzar səfəri ilə bağlı son məlumatları bu ölkəyə zəm olunan əməkdaşımız Süleyman Həmidov təqdim edəcək. İtaliyanın paytaxtı Romada Cigi Sarayının qarşısındayıq və bir neçə dəqiqə öncə bu sarayda Azərbaycan Prezidenti İlham Əliyevin İtaliyanın baş naziri Giorgia Meloni'nin görüşü başladı. Onu qeyd edeyim ki, Prezident İlham Əliyevin şərəfinə fəxri qarovul dəstəsi düzülmüşdü və rəsmi qarşılanma mərasimindən sonra Azərbaycan nümayəndə heyəti İtaliyanın baş nazirinə təqdim olundu. İtaliya hökumətinin nümayəndələri isə Azərbaycan prezidentinə təqdim olundu. Eyni zamanda onu qeyd edeyim ki, bu görüşdən öncə Azərbaycan prezidenti İtaliya prezidenti ilə görüş keçirib və onların işçi naharı baş tutdu. Günün birinci yarısında isə Azərbaycan prezidenti NESPA şirkətinin baş icraçı direktoru ilə görüşmüşdü və bu görüş əsnasında Azərbaycanın SOCAR şirkəti ilə İtaliyanın ENI şirkəti arasında imzalanacaq sənədlərin müzakirəsi aparıldı. Həmçinin bu sənədlərin xüsusilə neft-qaz sahəsində yeni texnologiyaların tətbiqinə dair bir sıra mühüm müzakirələr aparıldı. Sənədlərin imzalanmasından sonra isə bir müddət sonra ENI şirkəti əldə olunacaq razılaşmaların daha konkret və tez bir şəkildə həyata keçirilməsi üçün strategiya hazırlayacaq. Onu bildirim ki, Azərbaycan və İtaliya arasında həm siyasi, həm iqtisadi çox geniş əlaqələr mövcuddur. Düzdür, Azərbaycan və İtaliya arasında əlaqələrin özəyini iqtisadiyyat təşkil eləsə də, siyasi tərəfdən də ölkələrimiz geniş şəkildə əməkdaşlıq eləyir. Onu qeyd eləmək lazımdır ki, vətən müharibəsindən sonra və antiterror tədbirlərindən sonra qərb ölkələrindən Azərbaycana ilkin olaraq səfər eləyən məhz İtaliya hökumətinin rəsmiləri olub. İqtisadi sahədə danışası olsaq biz qeyd eləyə bilərik ki, Azərbaycan Cənubi Qafqazda İtaliyanın ən böyük ticarət tərəfdaşıdır. İtaliya isə Azərbaycanın nəinki Avropada, hətta dünyada ən böyük ticarət tərəfdaşı, eyni zamanda ixracatçı ölkələrdən biridir. Ölkələr arasında iqtisadi sahədə vacib layihələrdən biri Cənub Qaz Dəhlizi çərçivəsində Trans-Adriatik boru kəməri təşkil eləyir və bir sıra digər iqtisadi sahədə əlaqələr günü-gündən genişlənməyə davam eləyir. Həmçinin onu da qeyd edeyim ki, İtaliya şirkətləri Azərbaycanın Qarabağ bölgəsində yenidən qurma işlərində də aktiv şəkildə iştirak eləyir. Onu qeyd eləmək olar ki, Türkiyə şirkətlərindən sonra Qarabağda
ora cəlb olunan sayca ən çox şirkət məhz İtaliyaya məxsusdur. Xüsusilə İtalyan şirkətlər Qarabağ bölgəsində mədəni, o cümlədən dini abidələrin rekonstruksiyasında yaxın şəkildə iştirak edirlər. Azərbaycan Prezidenti İlham Əliyevin isə İtaliyada işgüzar səfəri davam etməkdədir və biz növbəti saatlarda, növbəti efirlərdə tamaşaçılara səfərlə bağlı ən son məlumatları verməyə çalışacaq. Əməkdaşımıza ətraflı məlumat üçün təşəkkür edirik. Bugün yola düşən növbəti köç karvanı Şuşa şəhərinə çatıb, sakinlərə evlərin açarları təqdim edilib. Mərasimdə Prezidentin Şuşa rayonunda xüsusi nümayəndəliyinin, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin və Şuşa şəhəri Dövlət Qoruğu İdarəsinin rəsmiləri iştirak ediblər. Qeyd edək ki, bugün Şuşadan olan Respublikanın müxtəlif ərazilərindəki yataqxana, sanatoriya, keçmiş pioner düşərgəsi, yarımçıq tikililər və inzibati binalarda müvəqqəti məskunlaşmış 30 ailə, yəni 102 nəfər keçmiş məcburi köçkün doğma şəhərə yola salınıb. Bununla da indiyə də Şuşa şəhərində 177 ailənin, yəni 672 nəfərin daimi məskunlaşması təmin edilib. Sabahdan 8 noyabr prospektində təmir işləri ilə əlaqədar hərəkət məhdudlaşdırılacaq. Məhdudiyyət Ramiz Quliyev küçəsindən Sadıqcan küçəsinə dək tətbiq olunacaq və yolun bir istiqamətinə şamil ediləcək. Zığ dairəsi istiqamətindən gələn nəqliyyat vasitələri isə yoldan maniyyəsiz şəkildə istifadə edə biləcəklər. Yolun asfalt-beton örtüyünün yenilənməsindən ibarət olacaq təmir işləri bir neçə gün davam edəcək. ETV Xəbərə baxırsınız. Ermənistan hökuməti Azərbaycanla sərhədi müəyyən edən komissiyaların birgə fəaliyyəti haqqında əsasnaməni təsdiqləyib. Qanun layihəsi Nazirlər Şurasının bugünkü iclasında dəstəklənib. Sənəd daha sonra baxılması üçün Konstitusiya Məhkəməsinə göndərilib. Konstitusiya Məhkəməsi müsbət rəy bildirərsə, qanun layihəsi Ermənistan Milli Assambleyasında müzakirə edilərək səsə qoyulacaq. Rusiya-Ukrayna cəbhəsində nə baş verir? Ukrayna Kursk əməliyyatlarına böyük ümidlərlə başlamışdı və demək olar, qüvvəsinin böyük bir hissəsini bura səfərbər etmişdi. Lakin digər ərazilərdə yaranan boşluqdan istifadə edən Rusiya qüvvələri vəziyyəti öz lehinə dəyişməyi bacardı. Putin belə deyir. Onun sözlərinə görə, Kursk əməliyyatı gözlənilən nəticəni vermədi və Rusiya Ukraynanın digər ərazilərində, xüsusilə Donbasda sürətlə irəliləyir. Rusiya Silahlı Qüvvələri növbəti dəfə Ukrayna ərazisinə 78 ədəd şahid tipli pilotsuz uçuş aparatları ilə hücum ediblər. Ukrayna Hərbi Hava Qüvvələrinin məlumatına görə Çerniqov, Kiyev, Xarkov, Poltava və Kirovoqrad da daxil olmaqla bir çox bölgədə hava həyəcanı siqnalı verilib. Paytaxt Kiyevdə hava həyəcanı siqnalı 9 saatdan çox davam edib. Sakinlər sığınacaqlara, metro stansiyalarına düşüblər. Yeraltı nəqliyyat vasitələrinin hərəkətində sıxlıq yaranıb. Son məlumata görə şəhərdə tələfat və dağıntı yoxdur. Digər bölgələrdə dron hücumu təhlükəsi hələ də qüvvədədir. Ukraynanın Donetsk vilayətində də vəziyyət gərgin olaraq qalır. Rusiya Müdafiə Nazirliyinin məlumata görə vilayətin Karlovka və Prechistovka yaşayış məntəqələri ələ keçirilib. Pokrovsk şəhərində isə insanlar təhlükəsiz bölgələrə təxliyə olunurlar. Şəhərin hərbi administrasiyasının rəhbərliyindən verilən açıqlamada son bir ay ərzində 20 mindən çox insanın bölgəni tərk etdiyi bildirilib. Əsasən geyim və ərzaq götürmüşük. Təsadüfən uçuq sökük bir ev tapdıq. Damdan su axırdı, divarlar uçurdu. İşıq yox idi. Soba da sökülüb. Sobanın təmiri üçün lazımi vəsaitlər götürmüşəm. Özüm təmir edəcəm. Sonra necə olacaq bilmirəm. Rusiyanın hücumuna məruz qalmış Avdiyevkadan Pokrovska üst tutan sakinlərsə çıxılmaz vəziyyətdədirlər. Biz bura yenicə gəlmişik. Əşyalarımızın çoxu buradadır. Mən heç yerə getməyəcəm. Yorulmuşam artıq. Hara gedim axı? Ukrayna Silahlı Qüvvələrinin Rusiyanın Kursk bölgəsinə hücumu sayəsində Rusiya hərbçiləri Donbasa hücumlarını gücləndiriblər. Vladimir Putin belə bir açıqlama ilə çıxış edib. Bildirib ki, Ukraynanın əməliyyatları uğursuzluqla nəticələnib. Cil
Düşmənin məqsədi bizi təlaşa salmaq, qüvvələrimizi bir bölgədən digərinə cəlb etmək və başda Donbas olmaqla əsas mövqeylərdə irəliləyişlərimizi dayandırmaq idi. Uğur qazandılarmı? Təbii ki, xeyir. Düşmən heç nəyə nail olmadı. Silahlı qüvvələrimiz vəziyyəti sabitləşdirərək onları tədricən sərhədyanı ərazilərdən sıxışdırıb çıxarmağa başlayıb. İrəliləyişlərimizdə heç bir ləngimə müşahidə edilmir. Əksinə, çoxsaylı qruplaşmalarını sərhəd bölgəsinə köçürməklə düşmən əsas istiqamətlərdə zəiflədi və qüvvələrimiz hücum əməliyyatlarını sürətləndirdi. Paralel olaraq Ukraynada Rusiyaya qarşı hücumlarını davam etdirir. Rusiyanın Krasnodar vilayətində yerləşən Novorossiysk limanı dəniz dronlarının hücumuna məruz qalıb. Rusiya Müdafiə Nazirliyi Qara dənizin şimal-şərq hissəsində iki dəniz dronunun məhv edildiyini bildirib. Hazırda limana yaxın çimərliklərin bağlanılması və nəqliyyatın hərəkətinin məhdudlaşdırılması nəzərdən keçirilir. Andrey Sibiga Ukraynanın xarici işlər naziri olub, onun təyinatı Ali Rada tərəfindən təsdiqlənib. Qərarı 258 deputat dəstəkləyib. Bundan əvvəl Sibiga xarici işlər nazirinin birinci müavini vəzifəsini icra edib. Onun namizədliyi prezident Volodymyr Zelenski tərəfindən irəli sürülüb. Qeyd edək ki, əvvəlki xarici işlər naziri Dmytro Kuleba 2020-ci ilin martından bu postu tuturdu. Michel Barnier isə Fransanın yeni baş naziri olub. Fransa prezidenti Emmanuel Macron ona birlik hökumətini formalaşdırmaq tapşırığı verib. Yeni baş nazirin təyinatı ilə bağlı müzakirələr 2 aya yaxın vaxt aparıb. Barnier daha əvvəl Xarici İşlər Naziri vəzifəsində çalışıb. O postda bu ilin yanvarında baş nazir təyin edilmiş 35 yaşlı Gabriel Attalı əvəz edəcək. İsrailin Münhendəki baş konsulluğu yaxınlığında atışma olub. Hadisənin baş verdiyi əraziyə əlavə qüvvələr, həmçinin xüsusi təyinatlar və helikopter cəlb olunub. İsraildən olan diplomatlar həmin vaxt konsulluğun bağlı olduğunu bildiriblər. Şübhəli şəxsin yaralı halda saxlanıldığı xəbər verilir. Xəzərdə suyun səviyyəsi azalıb, bunu adi gözlə baxanda görmək olur. Xüsusilə balıqçılıqla məşğul olan şəxslər daha çox hiss edirlər. Xəzərin sürətlə qurumasının səbəbi nədir və bundan çıxış yolu nə olacaq? Sualların cavabı sıradakı süjetdə. Qurumaqda olan Xəzər dənizinin son görüntüsü. Yaranan ekoloji vəziyyət son illərin ən çox müzakirə olunduğu məsələlərdəndir. Xəzər dənizində suyun səviyyəsinin enməsi artıq qlobal problemə çevrilib deyə bilərik. Elə dayandığımız bu ərazilər bir zamanlar tamamilə suyun altındaydısa, hazırda ilbəil suyun çəkilməsinin nəticəsində yaranan vəziyyət heç də ürək açan deyil. Ərazidə illərdir balıqçılıqla məşğul olan şəxslər də dənizin hər il daha da dayazlaşdığını, quruduğunu deyirlər. Hər gün azalır, vallahi nə bilim, səbəbini bilmirəm, yalanını deyim, səbəbi bilinmir. Hər gün ona çəkilir. Yaxın 3-4 ildə tamamilə hər gün uzaqlaşır. Qabaqcan az-az uzaqlaşırdı. Amma 2019-20-dən bəri bu 4 il ərzində laf sürətlə gedir. Deyim ki, sahildən hər il 70 metr çəkilir. Dənizə dəhşət belə aşağı düşübdür. Nə bilim, balıqların da hətta sayı azalıbdır. Bu bilmirəm indi ekologiya ilə nələn təbiidir. Hətta arxa, yəni buraların hamısı, arxa, bu gördüyünüz quraqlıqların hamısı dəniz idi. Biz buradan balıq tutardıq. Durardıq arxadan, buradan balıq tutardıq. Yəni dənizin səviyyəsi çox çəkilib dala. Mütəxəssislər qeyd edirlər ki, Xəzər dənizində suyun səviyyəsinin enməsinin əsas səbəbi qlobal iqlim dəyişikliyi ilə bağlıdır. İqlim dəyişmələri ölkəmizin ərazisinə, həmçinin Xəzər hövzəsinə də təsirsiz ötüşməyib. Buxarlanmanın artması, temperaturun artması və yağıntının azalması ilə özünü göstərən iqlim dəyişmələri tədricən Xəzər dənizində də səviyyənin aşağı düşməsinə səbəb olmuşdur. Artıq 2011-ci ildən Xəzər dənizində səviyyənin enməsi daha intensiv hal alıb. Mən qeyd etmək istəyərdim, təkcə 2021-23-cü illərdə dəniz səviyyəsi 55 sm azalıb. Bu isə öz növbəsində Xəzər dənizinin biomüxtəlifliyinin azalması bəzən məhvi kimi məsələləri ortaya çıxarır. Siz təsəvvür edin ki, müəyyən bir su hövzəsidir, onun həcmi kiçilir. Həcmi kiçiləndə onda olan zərərli maddələrin, o çaylar ki gətirir, sonra kollektorların, digər belə deyək də, çirkli sular gəlib daxil olur Xəzər dənizinə, onların konsentrasiyası artdığı üçün
Orada yaşayan canlılar üçün dözülməz şərait yaranır. Bir müxtəliflik əlbəttə pozulur. Bir sıra növlər artıq bu yeni şəraitə davam gətirməyə yox, populyasiyası azalır. Yoxsa tamamilə məhv ola bilərlər. Məsələnin ciddiliyi nəzərə alınaraq, noyabrda ölkəmizdə keçiriləcək Birləşmiş Millətlər Təşkilatının iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransında da müzakirə olunacağı gözlənilir. Vurğun Mədətov, Rizvan Əkbərli, Anar Ağazadə, İTV Xəbər. Bərdənin Cəyirli kəndində 31 yaşlı kişi kanalda batıb. Daxil olan məlumatla əlaqədar hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin kiçik həcmli gəmilərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin Aran Dalğıc Axtarış Qrupunun qüvvələri cəlb edilib. Batdığı ehtimal olunan 1993-cü il təvəllüdlü Əhmədli Kənan İlyas oğlunun axtarışları dalğıcılar tərəfindən davam etdirilir. Əlavə məlumat veriləcək. Hörmətli tamaşaçılar, Azərbaycan yığması UEFA Millətlər Liqasında bugün ilk oyununu keçirəcək. Fernando Santuşun baş məşqçisi olduğu kollektiv Bakıda İsveçlə üz-üzə gələcək. Oyunla bağlı daha ətraflı məlumatı əməkdaşımız Ləman Abbaslı çatdıracaq. Ləman, hər vaxtınız xeyir olsun. Buyurun, diqqətimiz sizdədir. Salam Ayşən, hər vaxtınız xeyir olsun. Bəli. Bugün futbol üzrə Azərbaycan milli komandası UEFA Millətlər Liqasının C Liqasında ilk oyununa çıxır. Saat 20:00-da başlayacaq oyun. Artıq belə deyim, stadiona axın var. Həmin oyuna gələnlər var. Sanki qeyd edeyim ki, 2 saat əvvəldir, yəni saat 6-dır. Ancaq oyuna gələnləri biz burada görə bilərik. Onu da qeyd edeyim ki, bizim milli komanda bugün İsveç yığması ilə üz-üzədir. Bizim hətta bugün fərqli eləyən, oyunu fərqli eləyən bir məqam da var. Millimizin baş məşqçisi bu arenada xeyli təcrübəsi olan Fernando Santuşdur. İstərdim baş məşqçi haqqında da qısa məlumat verim sizlere. O 2016-cı ildə Portuqaliya yığmasının baş məşqçisi olub. Elə həmin vaxtdan Portuqaliya yığmasına Avropa çempionluğunu da həmin məşqçi yaşadıb və bugün də artıq həmin baş məşqçi bizim yığma komandamızdadır və onun belə deyim dəstəyi həmçinin bizim milli yığma komandasının da oyununu biz bugün görəcəyik 20:00-da və axını da özünüz görə bilərsiniz. Mən istərdim operatorumdan xahiş eləyərdim həmin axını daha yaxşı lentə alsın. Azərkeşlərin də artıq bu yeni mövsümdə ilk oyundan marağı böyükdür və Azərkeşlərin də milli komandadan istəyi böyükdür və bizim özümüzün də onlardan istəyimiz böyükdür və ümid edirik ki, bu oyun bizim xeyrimizə olacaq. Buyurun, söz sizdədir. Ətraflı məlumat üçün əməkdaşımıza təşəkkür edirik. Yığmamıza uğurlar arzulayırıq. Bu saatlıq bu qədər. Salamat qalın.